Bir. Aha. Bir, iki, üç, dört, aferin. Yusuf, iki tane karandaşı ver müəlliməyə. Aferin. Neçə dənə karandaş verdin müəlliməyə? İki dənə. Aferin. Say qızım. Bir. Bəkdən. Bəkdən. Neçə dənə karandaşımız var qızım? 10 dənə. Üçünü ver müəlliməyə. Üç dənəsini say. Üç dənəsini say. Üç dənə, dört dənə verirsən müəlliməyə. Neçə dənə karandaş verdin müəlliməyə? Üç dənə. Üç dənəsini ver də qızım, üç dənə. Bir, iki, üç. Neçəsini verdin müəlliməyə? Üç dənə. Üç dənə, aferin. Bir. Aha. İki. Aha. Üç. Aha. Dört. Dokuz. On. Aferin. Bir. Aha. Üç. Beş. Altı. Neçədə nədir? Ay Mətin, neçədə nədir? 10 dən. 10 dən, aferin. 1, dəkörüm. 2, 3, bəkdən. Bəkdən. 6, 7, 8, 9, 10. Alqışlayaq uşaqlar, alqışlayaq. Bu zərdə bildi, aferin.